Bugün sizə faydalı olan hekayələr bölümündən bir şey danışacağım. Məsələn, hansı xarici ölkəyə gedirsinizsə, orada biletləri, rezervləri necə eləyirsiniz? Ətrafımda da var bu haqda həmişə yoldaşlarımdan soruşanlar. Əslində özünüz eləyəndə çox daha ucuza başa gəlir. Amma baxır bileti hansı avia şirkətdən alırsınız. Mən təhlükəsizlik və bundan sonraki inşallah uçuşlarda Sofiya ilə uçacağıq deyə turistik məqsədlə çalışıram ki, azal daha yaxşı olur. Yəni seçimim azaldan yana olur. Bir balaca baha olur, amma təhlükəsiz və yaxşıdır. Turistik nöqtələri adətən Bookingdə turistik zonalar var. Növbəti hekayədə göstərəcəm onu. Oradan seçirsiniz və biletlərin qiyməti muzeylərə, yəni digər yerlərə girişi sizə təklif olunandan qat-qat ucuz olur. Və həmçinin qalacağınız yeri də Bookingdən rahatlıqla seçirsiniz. Aldatmaq, eləmək burada 1% ehtimal olur, yoxsa yox. Növbəti hekayədə indi göstərəcəm. Deməli, daxil oluruq Bookingə. Burada turistik nöqtələr var. Bunu seçirik. Məsələn, İstanbulu seçirəm və tarixi də seçirəm. Bu ondan ötürüdür ki, siz getdiyiniz yerdə, turistik yerlərdə növbədə gözləmirsiniz, rahatlıqla keçid edirsiniz. Və axtarışı seçirəm. Məsələn, İstanbulda nə var? Yerə batan sarıncı var. Bura girməyə dəyər. Biletlərini öncədən alırsınız hamısını. Dolmabahçe sarayına, o hətta qiymətlər artıq qalxıbdır. Və Bookingi davamlı istifadə elədikcə burada sizdə endirim kodlar verir. 10% endirim olur. Yəni bunlardan yararlanmaq olar. Daha sonra Alanya'da bu hər şey daxil otelləri göstərmək istəyirəm. Yəni burada yemək, içmək, hər şeydə bildiyiniz hər şey daxildir. Hazırda qiymətləri çox münasibdir. Özünüz bron eləyib ala bilərsiniz. Amma mütləq çalışın ki, məsələn burada 8.6-dır, burada 8.4-dür. Bu dəyərləndirməsi yaxşı və çox rəy olan olsun ki, rəyləri oxuyub özünüzə uyğunu seçə bilərsiniz. Elə məncə Alanya üçün də ən ideal tarix yay aylarıdır. Dəyərləndirmək olar.